Belədir. İnsanlarla Allah arasında vasitəyə ehtiyac varmı? Bəzi insanlar bunu deyərkən hətta Qurandan belə dəlil gətirirlər ki, Uca Rəbbimiz buyurur: "Bilmədiklərinizi bilənlərdən soruşun." Bu ayənin Allahla insanlar arasında vasitə qurmaqla nə əlaqəsi var? Bəzən də bəs onda Allah niyə peyğəmbərlər göndərir? Və bu kimi başqa şeylər deyirlər. İstərdik ki, bu haqda danışasınız. Bismillahi, elhamdülillahi və salatu və selamu alə Resulillah. Əslində biraz qəribə sualdır. Allah daha doğrusunu bilir. Yəqin ki, görünür ki, orada vasitə ilə bağlı sual verilib. Sadəcə olaraq orada elm əhlinin də və peyğəmbərlərin də orada olmasını işarə ediblər sualda olduğu kimi. İlk olaraq bilmək lazımdır ki, yəni Allah ilə insanlar arasında vasitə qurmaq başqa bir məsələdir. Həmçinin elm əhlindən soruşulmaq, yəni elm əhlinə biz suallarımızı vermək, bu başqa bir məsələdir. Görünür ki, bir neçə məsələ cəm olunub orada. Və həmçinin peyğəmbərlərin də gəlmə səbəbi, bu da başqa bir məsələdir. Bir danışaq. İlk olaraq bilmək lazımdır ki, yəni Allah Subhanahu wa Taala qadağan edib insanlar ilə Allah arasında vasitənin olmasını. Biz Quran-ı Kərimə baxanda, həmçinin Peyğəmbərimizin sallallahu aleyhi ve sellemin sünnəsinə nəzər yetirəndə görürük ki, nə yaxından, nə uzaqdan Allah ilə insanlar arasında vasitəyə ehtiyac yoxdur. Dua məsələsində, ibadət məsələsində. Əksinə biz görürük ki, Quran-ı Kərimə baxanda və həmçinin Peyğəmbərimizin sallallahu aleyhi ve sellemin səhih sünnəsinə nəzər yetirəndə görürük ki, yəni Allah-u Teala qadağan edib. Və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem qadağan edib ki, biz Allaha dua edərkən, Allaha ibadət edərkən kimisə, fərqi yoxdur kim olursa olsun, hər hansı bir məxluq olursa olsun, Allah ilə öz aramızda vasitə quraq. İstərsə böyük məxluqlar olsun, istərsə imamlar olsun, istərsə peyğəmbərlər olsun, istərsə nəbilər olsun, kim olursa olsun. Kim olursa olsun nədir? Bu məsələnin nə yaxından, nə uzaqdan əlaqəsi yoxdur. Əksini, biraz öncə dediyim kimi, görürük ki, Quran-ı Kərim bunun əksini, yüzlərlə dəlillər var. Allahın kitabından, Peyğəmbərimizin sallallahu aleyhi ve sellemin sünnəsindən. Qaldı ki, demək ki, bəs niyə görə yaxşı elm əhlindən soruşmaq məsələsi, necə ki, sualda keçir. Yəqin ki, o insanlar bunu qəsd edir ki, madam ki, siz də elm əhlindən soruşursunuz və yaxud kimlərsə elm əhlindən soruşursa, alimlərdən soruşursa, biz də onda Allahla öz aramızda vasitələr qururuq. Yəqin ki, Allah alim buna görə bu sual uzuna verilib. Bu da başqa bir məsələdir. Uca Rəbbimiz Quran-ı Kərimdə bir neçə yerdə buyurur ki, "Fəsəlu əhlə zikri in kuntum la ta'lemun." Bilmədiklərinizi bilənlərdən soruşun. Biz elm əhlindən soruşanda, ümumiyyətlə insanlar elm əhlindən soruşanda niyə görə soruşurlar? Nəyə qəsd edib soruşurlar? Öyrənmək üçün. Hətta fikir verin ayətə, "Fəsəlu əhlə zikr." Yəni bilmədiklərinizi zikr əhlindən, necə ki təfsirində gəlir, elm əhlindən, alimlərdən, elm əhlindən, alimlərdən soruşun. Bilmədiklərinizi. Orada keçmir ki, yəni Quran-ı Kərimdə ayətdə keçmir ki, yəni siz vasitə qurun alimlərlə. Allah qorusun. Biz elm əhlindən, insanlar elm əhlindən ona görə soruşur ki, şəriə əhkamları, hətta əməl etsinlər. Halallı haramı bilsinlər. Üçüncü məsələ, Allah sizdən razı olsun. Orada necə keçmişdi? Peyğəmbərlər. Bəs niyə görə peyğəmbərlər göndərir? Elə peyğəmbərlər ona görə göndərilib ki, insanlara desinlər ki, tək olan Allaha ibadət. Subhanallah. İnsan biraz fikirləşsə verdiyi sualı, əslində onun içində cavabı var. Elə deyilmi? Peyğəmbərləri Allah-u Teala göndərib ki, o peyğəmbərlər uca Rəbbinə, uca olan Allaha insanları çağırsınlar. Yəni ibadətə çağırsınlar. Necə ki Quran-ı Kərimdə uca Rəbbimiz buyurur ki, وَلَقَدْ بَعَثْنَا فِي كُلِّ أُمَّةٍ رَسُولًا أَنْ اعْبُدُوا اللّٰهَ وَاجْتَنِبُوا الطَّاغُوتَ. Biz bütün ümmətlərə peyğəmbərlər göndərdik ki, fikir verin, neynəsinlər? O peyğəmbərlərin vəzifələri nədir? أَنْ اعْبُدُوا اللّٰهَ. İnsanları Allaha çağırsınlar. Allaha ibadət etməyə çağırsınlar və Allahdan qeyrisinə olan ibadətlərdən çəkindirsinlər. Bu qədər asandır. Yəni bu qədər bu məsələni beləlikdə böyütməyə ehtiyac yoxdur. Bu qədər asan. Peyğəmbərlər gəliblər ki, nədir? Tək olan Allaha çağırsınlar. Başqa bir ayədə Allah Teala buyurur, ki, səndən öncəki elə bir peyğəmbər olmadı ki, yəni Muhammedə sallallahu əleyhi və səlləmə xitab edərkən, səndən öncə elə bir peyğəmbər olmadı ki, biz ona vəhy etməyək. Nəyi? Ənəhu la ilahə illallah. Allahdan başqa ibadətə layiq olan haqqı ilə məbud yoxdur. Allahdan başqa ibadətə layiq olan haqqı ilə məbud yoxdur. Və mənə ibadət etsin. Allah buyurur ki, və mənə ibadət etsin. Fikir verin. Bütün Allah Teala deyir, səndən öncədir bütün peyğəmbərlərə bu vəhy olundu. Yəni bütün peyğəmbərlərin gəliş məqsədi budur ki, onlar gəlsinlər qövmlərinə başa salsınlar, öyrətsinlər ki, tək olan Allaha ibadət edin. Deməli, burada yenə vasitədən nədir? Nə yaxından, nə uzaqdan əlaqəsi yoxdur. Yəni insanın Allahla arasında vasitə qurmağa ehtiyac yoxdur. Kim olursa olsun.
Biraz önce dediğim gibi. İsterse Cebrail aleyhisselam olsun, isterse Muhammed sallallahu aleyhi ve sellem, isterse İbrahim, isterse Nuh, kim olursa olsun. İsterse sahabeler olsun, Abu Bakır, Ömer, Osman, Ali, Allah onlardan razı olsun. Kim olursa olsun nədir? Heç bir yerdə varid olmayıb ki, Quran-ı Kərimdə dua edərkən nədir? Hansısa bir məxluqları və yaxud hansısa bir əşyaları Allahla öz aranızda nədir? Vasitə edir. Əksi olaraq, biraz önce dediyim kimi nədir? Biz Quran-ı Kərimə baxanda görürük ki, bunun tam əksini görürük. Hətta subhanallah, Quran-ı Kərimdə dua ilə bağlı bir məsələ var, bir ayə var. Sizin də bildiyiniz kimi, Peyğəmbərimizin vaxtında, Quran-ı Kərim nazil olanda, sallallahu aleyhi ve sellem vaxtında, insanlar gəlirdilər, müxtəlif suallar verirdilər. Müsəlmanlar və qeyri-müsəlmanlar. Müxtəlif suallar verirdilər, öyrənmək üçün. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem də onları cavablandırırdı. Orada sual ayətləri keçir. Siz də bildiyiniz kimi sual ayətləri, istərsə Bəqara surəsində, istərsə digər surələrdə. Və sual ayətlərinin sonunda Allah-u Teala elə belə deyək də, ayətləri bu üzrə nazil edir. Məsələn bir misal verəcəm. Yəsəlunəkə anil əhillə. Məsələn, səndən həcc ayları haqqında soruşurlar. Həcc ayları haqqında soruşurlar. Yəni Allah-u Teala bu ayətləri nə cürlə nazil edir? Qul, deyək ki, məsələn, yəsəlunəkə anil ruh, məsələn, səndən ruh haqqında soruşurlar. Yəsəlunəkə anil məhiyat, yəsəlunəkə bir neçə ayətlərə baxanda görürük ki, nədir? Sual ayətlərdir. Hamısının cavabında nə var? Yəni Allah Subhanahu taala ayətləri bu cürə nazil edir ki, deyək ki, ey Muhammed sallallahu aleyhi ve sellem. Yegana bir ayətdir ki, Quran-ı Kərimdə Əl-Bəqara surəsində. Orada yenə sual ayəsidir. Orada Allah Subhanahu taala peyğəmbəri belə sallallahu aleyhi ve sellem fikir verirsiniz. Ən böyük dəlillərdəndir. Peyğəmbəri belə sallallahu aleyhi ve selləmi insanlarla öz arasına salmır. Və izə səələkə ibadi anni fə inni qarib. Qullarım məni səndən soruşurlar, fikir verin ayətə, mən onlara yaxınam. Digər ayətlərə baxanda dedi ki, nədir? Hamısında qul kəlməsi var, deyə var. Lakin yeganə bir ayətdir ki, burada Allah Subhanahu taala qul kəlməsindən, yəni de kəlməsindən istifadə etmir. Bu nəyə dəlildir? Bu nəyə işarədir? Bu ən böyük dəlillərdəndir, ən bariz dəlillərdəndir ki, insanlarla Allah arasında heç bir vasitə ehtiyac yoxdur.